hüquqlarını qorumaq istəyirlərsə, eyni zamanda Azərbaycan dövlətinin bununla bağlı olan yanaşmalarına arxalanaraq dəstək vermək istəyirlərsə, birmənalı şəkildə seçimlərini etməlidirlər. Təbii ki, bu asan bir seçim deyil. Mən anlayıram, uzun müddətli müəyyən bir iş imkanlarına sahib olan insanlar var və düşünürlər ki, müharibə bitəcək, ya onlara toxunmayacaq. Amma son müharibələr aydın şəkildə göstərdi ki, mülki vətəndaşlar ya da hər hansı bir iş imkanları üçün orada olan şəxslər sığortalanmayıb. Yəni çox asanlıqla onlar hədəfə çevrilə bilirlər. Bəzən bilərəkdən də hədəfə çevrilə bilirlər. Məsələn, çünki hər kəs Azərbaycan deyil. Son baş verən hadisə Rusiyanın Ukraynada yerləşən Sokarın yanacaq doldurma məntəqəsinə zərbələr endirməsi. Düzdür, bu hərbi obyekt baxımından vurulmamalı olan bir yerdir, amma vurulub. Yəni strateji əhəmiyyət daşıdığı vasitəsi kimi də istifadə olunur. Azərbaycan neft-qaz notasında bildirməklə, amma ümumi olaraq yəni sığortalanmır da, yəni bu cür məsələlər. Ümumiyyətlə müharibənin gedişatında heç kim heç nədən sığortalanmayıb. Amma biz orada da yenə bir unikal bir model formalaşdırdıq. Heç bir mülki hədəf seçmədik. Heç bir formada bizim apardığımız hərbi əməliyyatlarda mülki vətəndaşlar, mülki obyektlərə ziyan görmədi. Deməli olar. Əgər biz bunu edə bilmişiksə, bütün dünya dövlətləri bunu edə bilər. Amma çox təəssüflər olsun ki, hər kəs müharibənin belə etikasına, onun belə qaydalarına əməl etmirlər. Müharibənin belə özünün qaydaları var. Bizim qarşımızda olan da ehtimaldir. Biz onsuz gözləmirdik. Yəni Ermənistandan bunu gözləmirdik. Amma ən azından qlobal sistemin başqa dövlətlərindən hər hansısa bir formada müəyyən bir gözləntilər ola bilər. Çünki Xocalını həyata keçirən, Başlıbeldə, Boğazı ayrımında soyqırımları həyata keçirən, Azərbaycan vətəndaşlarını zülm edən, öz torpaqlarından deportasiya edən, əsir saxlayan, bugün onların taleyi haqqında məlumat verməyən, bəli biz sülh prosesini davam etdirdik. Amma sülh baş verənləri unutturmur. Biz sülhü sadəcə olaraq regionda sabitliyin təmin olunması və gələcək nəsillərə yeni bir münaqişənin miras qoyulmaması üçün istəyirik. Amma unutmadan, onların həyata keçirdikləri o cinayətləri, vəhşiliklərin qısa müddətdə onsuz aradan qalxmayacağını, onların beyinlərindən silinməyəcəyini biz çox gözəl bilirik. Psixologiyada belə bir anlayış var ki, bir nəslin düşüncəsinin dəyişməsi üçün ən azı 2 nəsil dəyişməlidir. Yəni bugün Ermənistanda nəinki 2 nəsil dəyişməyib, mövcud olan nəsildə belə ideologiya doğru şəkildə onsuz təbliğ olunur. 90-cı illər işğal müharibəsində iştirak edənlər bugün yaşlı. Hakimiyyətdə olanlar da var. Həbsdədir. O müharibə cinayətkarları. Qalanlar da yaşayır yəni. Sadəcə onlar deyil ki, nə qədər müharibədə iştirak edənlər olub, nə qədər. Paşinyan özü belə xatırlayar seçim mitingində deyirdi, siz ölməliydiniz, amma ölməlisiniz. Və bundan qarşılıqlı olaraq bəli istifadə ediblər, hər zaman bunu da səsləndirirlər. Yetəri qədər Ermənistan ərazisində yaşayan, ya da başqa dövlətlərin ərazisində yaşayan və 1-ci Qarabağ müharibəsinin iştirakçısı olan, hətta atəşkəs dövründə Azərbaycan ərazisində cinayət əməlləri törədən şəxslər var. Və onlar da onsuz cinayət əməllərinə görə mühakimə olunmalıdır. Gec-tez bu proses həyata keçiriləcək. Yəni bunun sadəcə zamanı var. Amma mən düşünürəm ki, indiki mərhələdə belə ideoloji təbliğat doğru şəkildə